Masaüstü kompüterin detallarının hər yerdə qiymətinin qalxdığı bir dövrdə iComp-dan sizə çox münasib bir təklif gələcək. Videokarta yaddaşı 16 GB olan bir sistem bloku iComp sizə 3333 manat nəqd alışa təqdim edir. Bu sistem bloku daxil kreditlə ayda 218 manat ödəməklə də əldə edə bilərsiniz. Bəs 3333 manata iComp sizə nələr təqdim edir, təklif edir? Bu barədə məlumat verim. Bu sistem blokun prosesoru Intel Core i7 12700 KF-dir. Prosesoru gördüyünüz liquid maye soyutması soyudur. Bütün detallar Z790 DDR5 ana platasının üzərinə quraşdırılıb. 32 GB operativ yaddaş həm oyunlarda, həm də ki ağır proqramlarda sizin işinizi tam şəkildə keyfiyyətlə görə biləcək. 1 TB M2 sürətli SSD quraşdırmışıq. Videokarta dediyim kimi RTX 5060 Ti 16 GB. Gaming case və bütün bu detalları işə salacaq 750 watt qida bloku. 3333 manat bugünkü gündə ala biləcəyiniz ən optimal təkliflərdən biridir. Daxili kreditlə də unutmayaq ki, 218 manat ödəməklə bu sistem bloku əldə edə bilərsiniz.